Azərbaycana yeni başlanan əsrin töhfəsi idi. Onlar bir nur topası idilər. İşığa, layiq olduğu nurlu sabahlara can atan millətə tale bu fədakar, bu istedadla çağlayan insanları nəsib etmişdi ki, aşırımlı, yarğanlı, sisli dumanlı, çətin yolları aşaraq milləti aydınlığa çıxarsınlar. Mirzə Cəlil, Ömər Faiq Nemanzadə, Mirzə Ələkbər Sabir, Əli Nəzmi, Salman Mümtaz, Əliqulu Gəmgüsar, Əzim Əzimzadə. 1906-cı ilin yazında Molla Nəsrəddin doğulmuşdu. Əslində, Qoca Nəsrəddinin doğumu çox yüz illər öncə baş tutmuşdu. Amma dilindən məzəsi, zarafatı, iti sözü əski olmayan Molla Nəsrəddin zamanla da bəhsə girməyə cəhd eləmişdi. Vaxt ona ehtiyac duyduğu çağlarda yenə müxtəlif əsrlərdə səhnədə görünmüşdü və sanki təzədən həyata gəlmişdi. ...1906-cı il aprelin 6-sı idi və o gün hələ səsi yalnız yaxın ətrafa çatan, sabahsa Qafqazlardan Hindistana, Orta Asiyadan Anadoluya və İrana dək yayılacaq bu səda lap qısa zamanda xalqın ən etibarlı sirdaşına, məhrəminə, həmsöhbətinə çevriləcək. Molla Nəsrəddin yenidən dünyaya gəlmişdi və xalqa üst tutaraq belə söyləyirdi. Sizi deyib gəlmişəm, ey mənim müsəlman qardaşlarım. O kəsləri deyib gəlmişəm ki, mənim söhbətimi xoşlamayıb, bəzi bəhanələr ilə məndən qaçıb gedirlər, məsələn, fala baxdırmağa, it boğuşdurmağa, dərviş nağılına qulaq asmağa, hamamda yatmağa və qeyri bu növ vacib əməllərə. Çünki hükəmalar buyurmuşlar, sözünü o kəslərə de ki, sənə qulaq vermirlər. Bu, qüdrətli bir dəstə idi və həmin mübarizlər dəstəsinin önündə gedən və yükün ən ağırını çəkən iki kişi idi, iki millət fədaisi, Mirzə Cəlil və Ömər Faiq Nemanzadə. Molla Nəsrəddini yaratmaqda və yaşatmaqda onların şərəf yükü bərabər idi. Bunu Mirzə Cəlil özü təsdiqləyərək belə yazırdı. Yoldaşım Ömər Faiq Nemanzadəni mən birinci dəfə Şərqi Rus qəzetinin idarəsində gördüm və onunla üns tutdum. Onun varlığı ilə, onun yoldaşlığı ilə Molla Nəsrəddin məcmuəsini bina etdim. Daha doğrusu, bina etdik. Ömər Faiq millətini atəşin məhəbbətlə sevən, Azərbaycan naminə hər fədakarlığa bütün varlığı ilə daim hazır olan müstəsna bir vətənsevər idi. Və onun sönməz, solmaz şəfəqi şərəf tariximizin üfüqlərində hər zaman parlayacaqdır. Çünki o, həqiqi millət və yurd aşığı olmasını yalnız qələmi və zəkası ilə deyil, bizlərə qurban verdiyi şirin canı ilə sübuta yetirib. Uca adına və ruhuna salam olsun.